Vous avez l'intégralité des pourcentages pour les autres thématiques qui sont dans le communiqué de presse. Yani bununla bağlı daha detallı məlumatlar sizə verilən press relizlərdə var. Yəni ən yuxarıda olanları biz sizə burada bildiririk. Yəni daha ətraflısı ilə press relizdə tanışa bilərsiniz. Par ailleurs, 75,6% des habitants interrogés nous ont dit qu'ils avaient le sentiment que les promesses électorales du président étaient remplies un an après. Sorğuda digər sualdır ki, Prezident Əliyevin seçkilərə verdiyi vədlərin yerinə yetirilməsi, ilə bağlıdır. Və burada da göstərici respondentlər arasında keçilmiş sorğuda 75,6%. 85,1% que nous avons interrogés aussi nous ont dit qu'ils jugeaient positive l'action du président de manière générale. Yəni sorğuda olan digər bir ünlü sual var ki, yəni Prezident İlham Əliyevin fəaliyyətinə bağlı sizin fikriniz necədir? 85,1 respondentlərin 85,1%, yəni bu suala pozitif cavab vermişdir. 6,8% ont dit qu'ils jugeaient son action de manière négative et 8,1% qu'ils ne savaient pas comment juger son action. Yəni dediyiniz kimi 85,1% Prezidentin bildirdiyi fəaliyyətini müsbət qiymətləndirmişdir, 6,8% negativ qiymətləndirmişdir, 8,1% isə yəni dəqiq bilmirəm demişdir. Nous avons aussi interrogé sur les réformes présidentielles dans le pays et nous avons constaté que 43,3% sont satisfaits, 35,5% sont satisfaits en partie et 16,8% ne sont pas satisfaits. Eyni zamanda da sorğuda öz əksini tapan suallardan da biri Prezidentin ölkədə keçirdiyi islahatlarla bağlıdır. Burada da əmsal sizə deyəcəyəm. Misal üçün 43,3% respondentlərin 43,3%-i çox qane olduqlarını bildirmişlər. Yəni bu islahatlarla bağlı qane olduqlarını bildirmişlər. 35,5% isə qismən qane olduqlarını bildirmişlər. 16,8% isə qane olmadıqlarını bildirmişlər. 4,4% isə yəni bu barədə dəqiq fikir bildirə bilməmişlər. Concernant les réformes économiques plus précisément, 64% nous ont dit qu'ils les approuvaient, 26,5% qu'ils les approuvent en partie et 6% qu'ils ne les approuvaient pas. Sorğuda öz əksini tapan digər bir sual isə Prezident İlham Əliyevin ölkədə keçirdiyi iqtisadi islahatlarla bağlıdır. Burada da respondentlərin 64,0%-i bu islahatlardan qane olduqlarını, yəni məmnun olduqlarını ifade etmişlər. 26,5% isə qismən qane olduqlarını, 6% isə bu islahatları bəyənmədiklərini bildirmişlər və 3,5% isə dəqiq fikir bildirməmişdir. Sur la lutte contre la corruption, 45,3% sont satisfaits, 30,3% sont satisfaits en partie et 20,3% ne sont pas satisfaits. Eyni zamanda da digər bir sual Prezident Əliyevin korrupsiyaya qarşı mübarizəsi ilə bağlıdır və bu sualla insanların fikrini öyrənmişik və respondentlərin 45,3%-i qane olduqlarını bildirmişlər, 30,3%-i qismən qane olduqlarını bildirmişlər, 20,3%-i isə qane olmadıqlarını bildirmişlər. Sur la politique étrangère, 73,9% ont un excellent jugement de l'action du président, 16% un jugement correct, 2,4% un mauvais jugement et 7,7% ne savent pas. Sorğudakı digər sual isə Prezident İlham Əliyevin apardığı xarici siyasətlə bağlıdır. Xarici siyasətlə bağlı cavablar respondentlərin 73,9%-i, yəni onların fikrini yüksək bu siyasi xarici siyasətlə bağlı fikirlərin yüksək olduğunu bildirmişlər. 16% isə qənaətbəxş fikir bildirmişlər. 2,4% isə bəyənmədiklərini bildirmişlər.
Enfin, nous avons posé deux dernières questions sur la perception du programme de développement régional d'İlham Aliyev. Diğer bir sual ise İlham Aliyev'in regionlara ait dikkatle bağlıdır. Sur la question de savoir si les régions, grâce à ce programme, sont développées, 72,3% ont dit oui, 4,7% ont dit non et 20,8% pensent qu'elles sont certes développées mais seulement en partie. Yani burada esas sual prezidentimizin regionlara bir dikkat verilmede daha çok regionların inkişafı programıyla bağlı bir sual. Ve burada da respondentlerin 73,3%'i bundan razı kaldıklarını, yani inkişafı gördüklerini, inkişafın şahidi olduklarını bildirmişler. 4,7%'i inkişafın olmadığını bildirmişler. 20,8% ise regionların qismen inkişaf ettiğini, yani tam inkişaf etmediğini bildirmişler. Et 76,4% pensent que les visites du président dans les régions sont utiles, tandis que 21,9% pensent qu'elles ne sont pas utiles ou pas très utiles. Yani ümumiyyətlə bununla eyni sualla bağlı digər bir burada soruşulur ki, Prezident Əliyevin regionlara səfərlərini necə qiymətləndirirsiniz? Burada da 46,4% respondentlər Prezidentin regionlara səfərini müsbət qiymətləndirmişdir, 21,9% isə müsbət qiymətləndirilməmişdir. 48,9%-i çox yüksək qiymətləndirilmişdir, 27,5% isə kifayət qədər faydalı hesab etmişdir. L'intégralité des résultats est dans le communiqué de presse et sur notre site internet. Yəni daha ətraflı məlumatları bizim sizə verdiyimiz press-releaselərdə və bizim həmin press-releaselərdə göstərilmiş rəsmi səhifəmizdə də görə bilərsiniz, orada tanış ola bilərsiniz. Sual olan var mı? Necə? Votre nom et prénom, s'il vous plaît. Bruno Jambard. Bruno Jambard. Eğer başka sualınız yoksa... Sualı belədir. Qadınla Quelle est la catégorie de l'âge? Kadınlarla kişiler arasında yani sorgun keçirilməsində. Combien de pourcents de gens sont femmes et hommes et l'âge, catégorie de l'âge? Je cherche juste, je ressors les données. Ok. Donc, dans l'échantillon, 51,5% sont des hommes et 48,5% sont des femmes. 51%'i respondentlerin 51%'i kadınlardan da olmuştur. 48'den artık faizi ise kişilerden de olmuştur. 29,6% ont entre 18 et 29 ans. Deməli 18-19 yaşında 29% 18-19 yaş arası olmuşdur. 23% 30-39 yaş arası olmuştur. 18,8% 40-49 yaş arası olmuştur. 14,6% 50-59 yaş arası olmuştur. 9,9% 60-69, 2,6% 70'den yukarı olmuştur. Sağ olun.